Ölkənin ayrı-ayrı yerlərində, xüsusən də Aran rayonlarında su ilə təminatda yaranan məlum çətinliklər öz aktuallığını qoruyur. Prezident İlham Əliyev təkcə cari ilin əvvəlindən ölkədə su təminatının yaxşılaşdırması istiqamətində 30-dan artıq sərəncam imzalayıb və su ehtiyatlarına səmərəli istifadənin təmin edilməsi ilə bağlı tədbirlər haqqında da 2020-ci il 15 aprel tarixli sərəncamı ilə xüsusi komissiya yaradılıb. Su təsərrüfatında mövcud olan problemlərin həlli ilə bağlı ötən ay prezident İlham Əliyevin rəhbərliyi ilə video formatda geniş müsahibə keçirilib. Müsahibədə vəziyyətin xüsusi ilə gərgin olduğu Neftçala rayonu diqqət mərkəzində saxlanılıb, rayonda su təminatı ilə bağlı mövcud vəziyyətin öyrənilməsi və həlli istiqamətində aidiyyətli şəxs və qurumlara tapşırıqlar verilib. Sosial tədqiqatlar mərkəzi ölkə başçısının tapşırığına əsasən Nəftçələdə 38 kənddə 407 nəfər arasında rəy sorğusu keçirilib. Sorğu iştirakçılarının 91.7%-i içməli suyu, 45%-i suvarma suyu ilə təminatda çətinlik çəkdiklərini bildirib. Respondentlərin cəmi 4.4%-i su təminatında problemlə qarşılaşmadıqlarını deyib. Sorğu iştirakçılarının 83.5%-i isə hazırda içməli suyunu aidiyyəti qurumlar tərəfindən təşkil olunan xüsusi texnikalar vasitəsilə əldə etdiklərini, 10%-i quyu suyundan faydalandığını bildirib. Digərləri bulaq suyundan istifadə edir və içməli suyu satanlardan alır. Respondentlərin cəmi 13% yaranan problemlə bağlı müvafiq qurumlara müraciət etdiyini Səsənin 7 faizi müraciət etmədiyini bildirib. Müraciət etdiyini bildirənlərin əsas hissəsi, yəni 49 faizi müraciətlərini Neftçəli rayon icra hakimiyyətinə, 35.8 faizi Azərsu açıq səhmdar cəmiyyətinə, 9.4 faizi isə Azərbaycan Meliorasiya və Su Təsərrüfatı açıq səhmdar cəmiyyətinə, digərləri belədiyyələrə, sosial şəbəkələrə və müxalifət nümayəndələrinə ünvanlayıb. Hazırcı su təminatından qənaət olduğunu bildirənlər əsasən şəhərdə məskunlaşanlardır. Respondentlərin 56.3 faizi mövcud problemin həllini Yeni su çəmərlərinin çəkilməsində 21.4% yeni artezan quyularının qazılmasında, 20.1% insanların sudan istifadə ilə bağlı vərdişlərinin dəyişdirilməsində görülür. Sorğu iştirakçılarının təqribən yarısının rəyinə görə, prezidentin su problemi ilə bağlı müsahibədəki çıxışından sonra aidiyyəti qurumlar Problemin həllinə diqqətlə yanaşmağa başlayıb. 10.9% respondent bu sahənin hələ də diqqətdən kənar saxlanıldığı mövqeyini bölüşür. 40.2% respondent isə problemin əvvəldən aidiyyəti qurumların diqqətli olduğunu bildirir. Əhməd Məmmədov, ATV Xəbər.